Ona göre kardeşler, bizler çiğnimizde ölüleri getirip kabristanlığa dəfn edirik. Dəfn edip bundan məqsəd olmalıdır ki, ölüleri dəfn edip ibret almaq lazımdır kardeşler. Biz de öləcəyik. Bir gün kimləri isə çiğnimizdə gətiririk, bura qəbirsanlığa bastırırıq. Bir gün kimlərin isə çiğnində gələcəyik, bizi bura dəfn edəcəklər. Ona görə ibrət almaq lazımdır. Qəbirsanlığın da ədəbləri var, qardaşlarım. O qəbirsanlıqdan içəri girdiyimiz zaman qəbirsanlığın ədəbləri var. Qəbirsanlıqda boş-boş danışmaq, siqaret çəkmək, lağlağı eləmək, gülmək demək olmaz. Qəbirsanlığa girəndə ölümü xatırlamaq lazımdır. Peygamber sallallahu aleyhi ve sellem kabirsanlığa girerdi. Girdiği zaman ne inerdi? Birinci işi salam vermek olardı kabir ehline. Esselamu aleyküm ya ehled diyari minel mu'minine vel muslimin. Ey müminlerden ve Müslümanlardan oluşan kabir ehli. Allah'ın salamı olsun sizin üzerinize. Ve inna inşaallahu bikum lahikun. Ve hakikaten bir gün bizler de sizin yanınıza geleceğiz. Nes'elullahu lena ve lekumul afiyet. Allah'tan bizim ve sizin için afiyet dileyelim. Bu dünyada afiyet ne olabilir kardeşler? Bu dünyada afiyet insan hiçbir şeye bağlanmadan, hiçbir şeye Allah-u Teala'ya şerik koşmadan ona ibadet etmesi, ahirette de o şerik koşmadığına göre Allah-u Teala'nın rahmetiyle, teziletiyle cennetine dahil olmasıdır. Ona göre bu ölünü son menziline biz yola salmadık. Evlatları, yakınları, her bir Müslüman ədəblərdəndir ki, ölünü bastırdıqdan sonra onun üzərində durub ona dua etmək. Ki Allah-u Teala onun sorğu sualını asanlaşdırsın. Onu Allah-u Teala qəbrini, ölünün, cənazənin qəbri, bu ölünün qəbrini Allah-u Teala cənnətlərdən bir pəncərə açsın. Qəbrini genişləndirsin. Və yaxınlarına, sevdiklərinə, əzizlərinə səbir versin. Həqiqətən, qardaşlarım, bugünkü gündə biz pis vaxtdan keçmirik. Bu vaxtımız da əvvəlkilərin vaxtı kimidir. Bu günümüzdə olan imtihanlar da bizdən qabaqçıların vaxtında olubdur. Bizdən öncəkilərin də vaxtlarında, zamanlarında xəstəliklər də olub, fitnə fəsad da olub, kasıbçılıq da olub, nə bilim, cürbəcür müsibətlərlə, imtihanlarla imtihan olunublar. Bizlər, əgər dualarımızın qəbul olmağını istəyiriksə, əgər bizlər halımızın yaxşı olmağını istəyiriksə, əgər bizlər heç kimdən asılı olmadan rahat yaşayışımız, yaxşı bizi sevən övladlarımızın, bizə xidmət edən zövcələrimizin olmağını istəyiriksə, onda gərək biz bu dünyada Allahın bizdən istədiyini həyata keçirək. Allahın bizdən bu həyatda istədiyi nədir bilirsinizmi? Allahu Teala Qur'an-ı Kerimdə buyurur. وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yarattım. Allah-u Teala demək, bizləri yaratmaqda məqsədi bizim ona heç nəyə şərik qoşmadan, tovhidlə ona ibadət etməyimizdir. Kim bu dünyada Allah-u Teala'ya tovhidlə ibadət eləyərsə, o heç nədən asılı olmadan Allah'ın xeyirli, sevdiyi qullarından olar. Bizlərin bugünkü gündə dualarımız, bəzi insanlar deyir, dua edir, dualarımız qabul olmur. Necə bizim dualarımız qabul olsun ki, bizlər Allah-u Teala'nı tanıyırıq, amma ona ibadət etmirik. Peygamber sallallahu aleyhi ve sellemi eşitmişik. Ama onu tanımak istemiyoruz. Onun sünnesine tabi olmuruz. Kur'an-ı Kerim'in bize Allah'tan nazil olduğunu bilirik. Ama o Kur'an'ı açıp bakmırız. Günde telefonu açıp onun içine gelen mesajlar kimi. En azından Kur'an'ı açıp bir bakak görek Allah-u Teala bize semadan, o özünün endinden gönderdiği bu mübarek kitabda bizim için neler yazıptı. O Kur'an-ı Kerim'de bütün dertlerimiz de var, dermanlarımız da var. O Kur'an-ı Kerim'de bütün dertlerimiz de var, dermanlarımız da var. Ona göre sahabelerden biri değil. Kur'an-ı Kerim'de dertlerimiz de var, dermanlarımız da var. Dertlerimiz günahlarımızdı kardeşler. Dermanlarımız tövbe edip Allah'a kayıtmaktı. Ne kadar geç değil. Ne kadar ki geç değil. Sonra bizler Allah-u Teala'nın nimetinden yiyiriz. Ama Allah'a şükür eləmirik. Cennetin hak olduğunu bilirik, cennet için əməl eləmirik. Cehennemin hak olduğunu bilirik, cehennemden çekinmirik. Şeytanın bizim düşmənimiz olduğunu bilirik. Allah-u Teala Kur'an-ı Kerim'de neçə yerdə buyurur. Həqiqətən şeytan sizin apaçıq düşməninizdir. Ama onu özümüzə düşmən tutmuruq.
Ölüləri çiğnimizdə qəbirsanlığa gətirib bastırırıq, amma ölülərdən ibrət almırıq. Ölümün haq olduğunu bilirik, ölüm üçün hazırlaşmırıq. Özümüzün günahlarını olduğunu bilirik, amma günahlarımız üçün gün ağlamırıq. Ona görə qardaşlar, nə qədər gec deyil, Allahu Teala'ya tövbə edib ona qayıtaq ki, ola bilər ki Allahın sevdiyi qullarından olaq. İndi də sünnədə gəlib ki, səhabələr deyərdilər ki, biz ölünü bastırıb qurtardıqdan sonra onun üzərində durub dəvənin soyub, kəsilib, paylanılacaq vaxt qədər dua edərdik. İndi də kim dua etmək istəyirsə dua eləyə bilər. Allahu Teala rəhmət eyləsin, Allah günahlarını əff eyləsin, Allah qəbrini genişləndirsin, cənnətdən bir pəncərə açsın, yaxınlarına səbir versin, bizləri də bu ölümdən ibrət almağa nəsib olan qullardan eləsin. Vallahu Teala a'la ve a'lem ve sallallahu ala nebiyyina ve sellem.